Ölkə əhalisinin xüsusi karantin rejimi çərçivəsində tətbiq olunan məhdudiyyətlərin daha bir qisminin yumşaldılmasına qərar verilib. Telegraf.com xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında Operativ Qərargah məlumat yayıb. Mövcud sanitar epidemioloji vəziyyət, aktiv xəstə sayı və yoluxma sürəti əsas götürülməklə mayın 18-ci saat 00:00-dan etibarən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu üzrə yaşayış yerinə SMS icazəsi ilə. İcazə e-gov.az portalında qeydiyyatdan keçməklə xidməti vəsiqə və ya iş yeri barədə araşış əsasında tərk etməy sistemi ləğv olunur. Həmçinin restoran, kafe, çay evlərində eləcə də ictimai iaşə məkanlarında müştərilərə yerində xidmət saat 8:00-dan 18:00-ədək bərpa olunur. İctimai iaşə obyektlərində qəlliyən avadanlıqlarından istifadə istisna olunur. Ölkə ərazisində iri ticarət mərkəzlərinin və molların fəaliyyətinin dayandırılması qadağası hələ də qüvvədə olacaq. Sözgədən yerlərin nəzdindəki ərzaq mağazaları və apteklər istisna xarakter daşıyır. Yük daşımaları istisna olmaqla ölkə ərazisinə yerüstü və hava nəqliyyatı yolu ilə giriş-çıxışın dayandırılması qadağası güvvədə qalır. Qeyd edək ki, xüsusi təyinatlı, o cümlədən təcili tibbi yardım, qəza bərpa xilas edici hal belə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla Bakı şəhəri, Sumqayıt şəhəri və Abşeron rayonundan eləcə də Gəncə və Lənkəran şəhərlərinə giriş-çıxış və ölkənin digər şəhər və rayonlarından yerüstü və hava nəqliyyatı ilə sərnişin daşımaları da İzlediğiniz